Dünyada xeyir işte iştirak eləməkdən yaxşı şey yok. Necə deyirlər, bir qız bir oğlanın. Parça da elədir. Öldürsən, boya başa çatdırırsan, sonra da verirsən birinə, şirsənizdir ki, axırı necə olacaq? Rüstəm kişi, sən ki mənim xasiyyətimi beləsən, mən hər adam su qapı döymərəm. Elədir, elədir. Məni də düz başa düşün. Minnətdarəm ki, gəlibi qapımı döymüşsünüz. Toy düyün qurmaq asandır. Ancaq bir yerdə həyat sürmək. Rüstəm, sən bizi yaxşı tanıyırsan. Bizim nəsildə ailə sözü həmişə müqəddəs olur. Vallah, tərif olmasın. Oğlum quzu kimi uşaqdır. İşli, güclü, Gülyazla can bir qəbdə yaşayacaqlar Rüstəm kişi. Arxayın ola bilərsən. Rüstəm, Rüstəm, belə bir ailə mənim qızım elçiliyə gəlsəydi, mən gölgə razılıq verərdim. Sonra...